Nəzərə alsaq ki, avtomobil 4 təkər üstündə hərəkət edir, o zaman bu mövzunun nə dərəcədə önəmli olduğunu təxmin edirsiniz. Bugünkü rubrikamızda sizə avtomobillərin təkər şinləri haqqında məlumat verəcəyik. Əslində şin seçməzdən öncə onun hansı hallarda istismar ediləcəyini düşünmək lazımdır. Yəni əvvəlcə mövsüm, daha sonra iqlim və relyef nəzərə alınmalıdır. Minik avtomobilləri üçün təkər şinləri 3 növdə olur. Avtomobil təkər şinlərini seçərkən kimi ölçülərə fikir vermək lazımdır və mövsümlük vacib şərtlərdən biridir. Avtomobillər üçün yay, qış və bütün mövsümlər üçün nəzərdə tutulan təkər şinləri mövcuddur. Fikirləşmək olar ki, bütün mövsümlər üçün təkər şinləri varsa, yay və qış şinlərinə nəyə ehtiyac qalır? Əslində qalsa, bütün mövsümlər üçün bir o qədər də uyğun şinlər deyil. Yəni bu, bir növ mülayim iqlimi və Azərbaycana da uyğun olan təkər şinlərdir. Bu işin peşəkarları yayda yay şinlərindən, qışda isə qış şinlərindən istifadə etməyi məsləhət görür. Bütün fəsillər üçün nəzərdə tutulan şinlərin tərkibi və protektoru isə fərqlidir. Təkər şinlər haqqında informasiya şinin üzərində göstərilir. 225 bu təkər şininin eninin millimetrdən göstərilən ölçüsüdür. 45, həmin 225-in 45%-ından söhbət gedir ki, bu da borfun qalınlığıdır. R radial şinlərə işarədir və 17 də düyümlərlə göstərilən təkər şininin daxili və yaxud da təkər diskinin xarici diametridir. Ölkəmizdə mülayim iqlim şəraiti olduğundan mövsüm şinləri uyğun seçimdir. Ancaq unutmayaq ki, qışda havanın temperaturu müsbət 5 dərəcədən aşağı düşürsə, mütləq avtomobilin təkərlərinə qış şinləri taxılmalıdır. Bundan əlavə, əgər maşınınız hərəkətdə olarkən sükana toxunmadan istiqamət dəyişərsə, təkərlər ciddi şəkildə zədələnir. Şinin içəri və çör hissənin yeyilməsi ön asqı sisteminin zədələnməsi nəticəsində baş verir. Avtomobilin yüksək sürət zamanı bu şinlərin sağ-sol yeyilməsi, yəni qaçması mütləq şəkildə bu asqı sisteminə nəzarət edib onu tənzimləməliyik, yəni təhlükə yarada bilər. Şinin içərisində hava normadan azdırsa, təkərlərin qısa zamanda sıradan çıxma ehtimalı var. Ona görə də havanı öz istəyinizə uyğun yox, istehsalçının müəyyənləşdirdiyi standartlara əsasən doldurmaq lazımdır.